Yeni Azərbaycan Partiyasının deputatı Siyavuş Novruzov Milli Şuranın 23 sentyabrda keçirməyə planlaşdırdığı miting barədə danışıb. O deyib, bəzi beynəlxalq təşkilatların Azərbaycan hökumətini korrupsiyada ittiham etməsi iddiası dəstək kazanmadı. Ona görə də bu məsələni daxildə alovlandırmağa çalışırlar. Sonra desinlər ki, görürsünüz, Azərbaycanın özündə bununla bağlı aksiyalar keçirilir. Sərbəst toplaşmaq azadlığı haqda qanuna uyğun olaraq istənilən təşkilat qanunu pozmadan aksiya keçirə bilər. Onların mitingi dəstək kazanmayacaq. Bu aydın məsələdir. Çünki onların sosial bazası yoxdur, deyə Siyavuş Novruzov bildirib.